Salam, xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Bakıda yeni təmirdən çıxmış yol çöktü. ABŞ-da öldürülən Elçin Xəlilovun meyidi Azərbaycana gətirildi. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev özünə yeni müşavir təyin edib. Yeni müşavir bugün işə başlayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin əmri ilə Mustafa Abbasbəyli naziri müşaviri təyin edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Fazil Talıbovun sözlərinə görə, Mustafa Abbasbəyli bugün nazirlikdə fəaliyyətə başlayıb. Qeyd edək ki, o, 2018-ci ilin sonuna qədər Azərbaycan Sığortaçılar Assosiasiyasının sədri olub. Xatırladaq ki, 1980-ci il təvəllüdlü Mustafa Abbasbəyli hüquq üzrə fəlsəfə doktorudur. Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının eyni zamanda Beynəlxalq Vəkillər Assosiasiyasının üzvüdür. Azərbaycan Dövlət İqtisad Universitetinin İqtisadiyyat və İdarəetmə kafedrasında müəllimdir. ABŞ-da öldürülən azərbaycanlı Elçin Xəlilovun meyiti Azərbaycana gətirilib. Yanvarın 20-sində Bakı vaxtı ilə səhər 8:30-da Elçinin cənazəsi Heydər Əliyev adına hava limanına çatdırılıb. ABŞ-da öldürülən azərbaycanlı Elçin Xəlilovun meyidi Azərbaycana gətirilib. Meyidi qəbul etmək üçün Elçinin qardaşı və yaxın dostları Bakı aeroportuna gediblər. Mərhumun cəsədi dəfn olunmaq üçün doğulduğu Sumqayıt şəhərinə aparılıb. Dəfn mərasimi dünən günorta saatlarında baş tutub. Qeyd edək ki, Elçin Xəlilov Sumqayıtda 3 saylı orta məktəbi bitirib. 2011-ci ildə Memarlıq və İnşaat Universitetindən məzun olub. 2015-ci ildə qazanc məqsədi ilə ABŞ-a köçən gənc Şimali Karolina ştatında Şərqi Şarlot şəhərində dükan açıb. Elçin mobil telefonların satışı və təmiri ilə məşğul olub. Bu ilin yanvarın 14-də yerli vaxtla səhər 11 radələrində onun sahibi olduğu mağazadan oğurluq etməyə çalışan şəxs Elçini güllələyərək öldürüb. Cinayətkar mağazadakı bütün pulları götürərək qaçıb. Polis hələ də onun izindədir. Qeyd edək ki, dostları Elçinin meydinin Azərbaycana ekstradisiyası üçün fond yaradıb. Qısa zamanda fonda 35 min dollar pul toplanıb və beləcə mərhumun cəsədi vətənə göndərilib. Fransada artıq 10-cu həftədə sarı jiletlər aksiyası davam edir. Bu dəfə küçələrə 84 min aksiyacı çıxıb, 12 aksiyacı ölüb, 100-ü ağır olmaqla 2 minə yaxın nümayişçi yaralanıb. Bu barədə Fransa Daxili İşlər Nazirliyi məlumat yayıb. Sarı jiletlərin etiraz aksiyasının 10-cu həftəsində meydan və küçələrə 84 min aksiyacı çıxıb. Bu barədə Fransa Daxili İşlər Nazirliyi məlumat yayıb. Parisdəki aksiyalarda 7 min nəfər iştirak edib. Les Invalides hərbi müzeyi qarşısında toplaşan aksiyacılar İtaliya meydanına doğru irəliləyiblər. Toulouse şəhərində 10 min aksiyacı küçələrə çıxıb. Əyalətlərdə aksiyacıların sayının artdığı bildirilib. Dünənki aksiya zamanı polis gözyaşardıcı qazdan və su şırnağından istifadə edib. Ölkədə polisin rezin güllələrdən düzgün istifadə etmədiyi, belə güllələrdən istifadə ilə bağlı təlim keçmədiyi bildirilir. Nümayişçilərə qarşı hədsiz aqressiv olduğu qeyd edilir. Polisin LBD silahından suyu istifadə etdiyi vurğulanır. Qeyd edək ki, etiraz aksiyası başlayandan bəri 12 aksiyacı ölüb, 100-ü ağır olmaqla 2000-ə yaxın nümayişçi yaralanıb. Yaralılar arasında əlil olanlar da var. Bu ilin ilk ay tutulması başlayıb. Azərbaycan ərazisində prosesi müşahidə etmək mümkün olmayacaq. Təbiət hadisəsini Mərkəzi Sakit Okean Amerika, Afrika və Avropa ölkələrində izləmək olar. Bu ilin ilk ay tutulması baş verib. Proses saat 7 radələrində start götürüb. Tam tutulma prosesi saat 8:41-də maksimuma çatması, saat 9:12-də tutulmanın sonu isə saat 10:51-də qeydə alınıb. Tam tutulma prosesi ümumilikdə 1 saat 2 dəqiqə çəkib. Ay tutulsa da Azərbaycan ərazisində prosesi müşahidə etmək mümkün olmayıb. Təbiət hadisəsini Mərkəzi Sakit Okean Amerika, Afrika və Avropa ölkələrində izləmək olar. Şimal qonşumuz Rusiyanın ərazisindən Kalinqrad, Sankt-Peterburq yaxınlığı, Karlen, Murmansk vilayətlərində də prosesi sona kimi izləmək mümkün olub. Bu dəfə ay tutulması super ay deyilən proseslə üst-üstə düşəcək. Bunun üçün də onun diametri normadan 8% artıq olub.
növbəti və qismən ay tutulması iyulun 16-sında baş verəcək. Bu tutulma prosesini də Azərbaycanda müşahidə etmək olmayacaq. Bakıda bir ay əvvəl yeni əsaslı təmirdən çıxan Babək prospektində yol çöküb, hazırda yol həmin hissədə maşınların hərəkəti üçün bağlanıb. Bakıda yeni əsaslı təmirdən çıxan prospektdə yol çöküb. Babək prospektinin Monte Carlo restoranının yaxınlığındakı hissəsində asfalt örtüyü təxminən 100 metr məsafədə çöküb və çuxur yaranıb. Hazırda yol həmin hissədə maşınların hərəkəti üçün bağlanıb. Asfaltın həmin hissəsində üst örtüyü qaşınıb və bərkitmə işləri aparılır. Bugün axşam saatlarına kimi yolun istifadəyə verilməsi gözlənilir. Qeyd edək ki, prospekt dekabrın 10-da sürücülərin istifadəsinə verilmişdi. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.